Salam, davam eləyirik test suallarımızla. Yenə də DİM test toplu 2025-in, yeni test toplu 2025-in 159-cu düz xətli bərabər təcili hərəkətə aid 159-cu sualın izahına baxırıq. Bizə zamanı verib, cisim sükunət vəziyyətindən hərəkətə başlayır və başlanğıc sürət təbii ki, yenə də 0 və t bərabərdir 5 saniyə, 5 saniyə müddətində cismin yer dəyişməsini verib 7,5 metr. Yenə də təcili hərəkətdə yer dəyişmə düsturumuz S bərabər AT kvadrat böl 2. Buradan təcili tapsaq, təcilimiz 2S bölünsün T kvadratını verir. Və buradan da yerinə qiymətlərini yazsaq, 2 vurulsun 7,5 bölünsün 25. Buradan da deməli 2, 15 bölünsün 25. 25 ilə 15-i 5-ə ixtisar eləsək 3 bölünsün 5. Bu da 0,6 verəcək. Deməli bizim təcilimiz 0,6 metr bölünsün saniyə kvadratına bərabər olacaq.